Salam dostlar, Aktivlər Verilişinin bugünkü qonağı Elman Abdulladır. Elman, salam, xoş gəlmişsən. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm. Vaxt ayırmışsan, vaxt tapmışsan və gəlmişsən. Çox sağ olun, layihən uğurlu olsun inşallah, xeyirli olsun. Təşəkkür edirəm. Biraz özün barədə məlumat ver. Yəni, sən bugün, bilirəm ki, Azərbaycanda həm tədris üzrə, həm tətbiq üzrə tanınmış mütəxəssislərdən bilirsən. İstədim sənin biris proqramı barəsində, ümumiyyətlə, tədrisin hansı səviyyədədir, tətbiqi hansı səviyyədədir və problemlər barəsində biraz danışarsan. İlk olaraq özün haqqında biraz məlumat ver. Ümumiyyətlə, özüm ixtisasla mühasibəm, yəni ixtisasım mühasibatlıq sahəsində əvvəllər mən fəaliyyət göstərmişəm. Daha sonra isə mühasibatlıq sahəsində müəyyən bir, yəni xüsusən bunun elektronlaşması, avtomatlaşdırılması sahəsində müəyyən bir problemlərin olduğunu gördüm və eyni zamanda mühasibatlıq və BİRES, yəni o vaxtda ən məşhur proqram BİRES proqramı idi. BİRES proqramının öyrənməyə başladım, yəni bunu öyrəndim, daha sonra isə bunu özün fərdi şəkildə. Yəni. Bəli, özün fərdi şəkildə öyrənmişəm, yəni internetdə, YouTube-dan, videolardan yəni öyrənmişəm və daha sonra isə bunu tətbiq eləməyə başladım. Və ilk öncə özüm BİRES proqramının yəni müştərisi olmuşam, mühasib işlədiyim dövrdə. Özüm, yəni hər hansı bir başqa bir şirkətə BİRES proqramını yazdırdım və o zamandan bəri bu proqrama qarşı məndə maraq yarandı və bu proqramı mən öyrənməyə başladım. Öyrəndim və daha sonra isə tətbiqinə, tədrisinə başladım. Ümumiyyətlə, ölkədə hal-hazırda ən çox istifadə olunan proqramdır BİRES proqramı. Yəni, BİRES-in biz müxtəlif fəaliyyət sahələrində istər ticarət, istər istehsalat, istər mühasibatlıq, yəni istərsə idarə etmə çotunda, istər mühasibat çotunda BİRES proqramı istifadə olunur. Və hal-hazırda bu proqramla bağlı olan problemlər var yəni ölkədə. Birinci, ilk öncə proqramda proqrama yəni yanaşma dəyişilməlidir. Yəni, həm sahibkarların, həm mühasibin proqramı olan yanaşması dəyişilməlidir. Çünki bizdə insanlar elə düşünürlər ki, sanki mən BİRES proqramı yazdırdım, BİRES proqramı yazdırdım, amma mənim işim ucu yekunlaşır, proqram mənə bütün məlumatları verəcək, orada mən bir düyməni vuracam və istədiyim məlumatları ala biləcəm. Yəni, bu yanaşma doğru deyil. İlk öncə BİRES proqramı yazılmamışdan qabaq, yəni biz bunu konsultasiya eləməliyik. Yəni, biz şirkət olaraq sahibkarlara, mühasiblərə konsultasiyalar verməliyik. Ki, yəni, siz hansı proqramı istəyirsiniz, siz bunu harada, hansı fəaliyyət sahəsində istifadə edəcəksiniz, hansı növ uçot aparmaq istəyirsiniz. Yəni, ən çətin suallardan biri budur bizim üçün. Yəni, siz bunu idarə etmə uçotunu istəyirsiniz, yoxsa mühasibat uçotunu istəyirsiniz. Hansı reaksiyalı olur sahibkarın, məsələn, sizi təəccübləndirir BİRES-in tətbiqində? Yəni, nəsə olur mu elə bir qeyri-adi bir şeylər istəyirlər sizdən? Siz təcrübələnirsiniz ki, görürsən. Sahibkarlar əlbəttə olub yəni bizim təcrübəmizdə. Məsələn, bizdə sahibkar olub, bizi dəvət eləyib, istehsalat sahəsində fəaliyyət göstərən sahibkardır. Və o bizə deyir ki, mən istehsalat sistemini qurmaq istəyirəm. Amma sən elə elə ki, burada yəni materialların çıxışı olmasın, hazır məhsul yaransın. Yəni, bu çox çətindir bizim üçün belə tapşırıqları yerinə yetirmək. Çünki ilk öncə tapşırıq verməmişdən qabaq sahibkardır, mühasibdir. Çıxış olmasın, yəni silinməsin, bəli, ambar yəni silinməsin ambar qalığından. Yəni, mən materialı çıxartmamışdan sən hansısa bir dənə virtual bir dəyərlə burada məhsul yarat. Yəni, bu da oldu, yəni onun çotu düz olmayacaq. Çünki məhsullar, materiallar faktik olaraq silinir, ambar qalığına təsir eləyir. Bilirik ki, biz birbaşa xərclər var, dolayı xərclər var. Material dəyər də birbaşa xərclərə daxildir. Birbaşa xərclər olmadan istehsalın kalkulyasiyası, maya dəyəri mümkün deyil. Yəni, belə bu tipli reaksiyalar olur bizdə sahibkarlar. Bəs mühasiblər tərəfindən nələr olur məsələn? Əslində, mühasiblərlə işləmək biraz sahibkarlarla işləməkdən nisbətən rahatdır. Yəni, baxır BİRES-in hansı bazasında. Biz bilirik ki, BİRES-in əsas istehsalat bazası var, mühasibatlıq bazası var, ticarət və ambar bazası var, sonra kompleks avtomatlaşdırma, yəni bütün bunlar hamısı cəmlənib, ERP adlanan bazası var. Mühasiblər ən çox BİRES-in mühasibatlıq bazasından istifadə edirlər. Mühasibatlıq bazasında onlar müəyyən bir tədris aldıqdan sonra bizə müraciət edirlərsə, bu bizim üçün rahatdır. Çünki adamlar bilir artıq proqramda nəyi tətbiq eləmək olar, nəyi tətbiq eləmək olmaz, proqramdan hansı növ hesabatları almaq olar. Amma məsələn, bəzən elə mühasib olur ki, yəni gənc mühasibdir, bu ümumiyyətlə BİRES proqramından istifadə eləməyib, hansısa bir kursa getməyib, gedir hansısa bir şirkətdə işə başlayır və həmin şirkətin sahibkarı mühasibə tapşırıq verir ki, yəni araşdırın, BİRES şirkətlərini dəvət eləyin, gəlib bizdə BİRES proqramını tətbiq eləsinlər. O zaman bizim üçün çətin olur, çünki mühasib orada qeyri-adi istəkləri ola bilər. Yəni, o BİRES proqramının nəyə gücü çatır, nəyə imkanları var, bunu bilmir. Ona görə də bu bizim üçün problem yaradır. Bugün tədris hansı səviyyədədir? Yəni, bugün tədris düzgün mü aparılır? Yəni, ümumiyyətlə, öyrənmək istəyən
hansı istiqaməti götürməlidir, necə hansı kursu demirəm, yəni konkret nədən istifadə etməli, onlayn tədrisdən istifadə etməlidir, yoxsa yəni mütəxəssis yanına getməlidir, kurslara getməlidir. Ümumiyyətlə kurslar bu gün adnesi tətbiqi üzrə, yəni tətbiqi deməyim, tədris üzrə bütün məlumatları verə bilirmi? Yoxsa yəni müəyyən hissəni verə bilirmi? Ümumiyyətlə ilk sualınıza cavab olaraq deyim ki, yəni onlayn yoxsa fiziki baxımdan hansısa bir kursa gedərək təhsil alma ilk öncə insanın özündə həvəs olmalıdır. Yəni həvəs olandan sonra onlayn öyrənənlər də var. Yəni onlayn YouTube-da YouTube-da videolar var. Yəni burdan da öyrənə bilərlər. Hansısa bir kursa da müraciət eləyə bilərlər. Amma kurslar daha praktikdir. Yəni məsələn baxır mən bütün kursları demirəm bu dəqiqə. Yəni ölkədə kurslar belə deyə iki yerə ayıra bilərik biz kursları. Bir var kurslar hansı ki, bunlar ancaq pul qazanmaq istəyirlər. Yəni tələbənin 1 saat vaxtı bitdi və salam ucu yekunlaşdıraq biz pulumuzu alaq tələbədən. İkinci növ kurslar isə bunlar artıq ixtisaslaşmış kurslardır. Yəni biz bilirik ki, ölkədə kifayət qədər mühasibat üzrə, bilsə proqram üzrə ixtisaslaşmış kurslar var. Mən məsləhət görürəm ki, bu ixtisaslaşmış kurslara müraciət eləsinlər. Və daha sonrakı məqam isə odur ki, tələbə getməmişdən qabaq o həmin o kursun müəllimini bir araşdırsın. Yəni müəllimə baxsın görək bu müəllimin hansısa bir real həyatda, yəni bunun fəaliyyəti var mı ümumiyyətlə bilsə proqramı ilə bağlı. Bu bilsə proqramını harda tətbiq eləyib, haralarda istifadə eləyib. Yəni müəllim haqqında qısa bir məlumat alınmalıdır ki, bu müəllim öz real, yəni praktiki hadisələrdən mənə nəsə öyrədə bilərmi? Bəzən bizdə elə olur ki, məsələn, bilsə proqramını öyrənirlər, hə bu düymə buna əlavə elədim, bu düymə buna əlavə elədim və gəlirlər kurslarda dərs deməyə başlayırlar. Yəni sözsüz ki, bu tipli müəllimlər, yəni tələbəyə heç nə öyrədə bilməzlər. Amma birisi başlamamışdan əvvəl, yəni nələri bilməlidir? Yəni mühasibat uçotu başlamamışdan qabaq ümumiyyətlə mühasibat uçotu bazasından söhbət gedirsə, ilk öncə mühasibatlıqdan, yəni nəzəri olaraq birisi mühasibat bazası biz bilirik ki, ikili yazılışlarla işləyir. Yəni müqabilləşmələrlə verir, bir hesabın debetinə, digər hesabın kreditinə. İlk öncə mühasibatlığı öyrənməlidir. Mühasibatlığın nəzəriyyəsini öyrənməlidir ki, bir proqramını tətbiq eləyə bilsin. Çünki bilirsin, mühasibatlıq bazasında hesabatlar, yəni idarə etmə çotundakı kimi deyil. Yəni mən bir düyməni vurum, o mənə alışı və satışı göstərsin. Hesabatlar burada müqabilləşmələrlədir. Məsələn, adam bilməlidir ki, bunun debitor borcları 211 nömrəli hesabda çota alınır. Bunun kreditor borcları, yəni mal satan və padratçılar üzrə kreditor borcları 531 nömrəli hesabda. Onda əvvəl tədrisinlə məşğul mühasibat çotunu bilməlidir, sonra gəlməlidir bir öncə. Yəni sən bizə müraciət edənlər mən ilk öncə tələbələrə deyirəm ki, yəni əvvəl mühasibat çotunu öyrən. Mühasibat çotunu öyrənəndən sonra, onun nəzəriyyəsini biləndən sonra siz artıq biz sizə BRES proqramını tədrisini öyrədə bilərik. Yəni biz BRES proqramını tədris eləyə bilərik. Yəni uzun müddətdir bizdə tətbiq olunur Azərbaycanda. Həm tədris olunur, həm tətbiq olunur. Niyə bizim özümüzün proqramçılara bir şey, yəni öz proqramımız yoxdur? Yəni var da proqramlarımız, amma bu gün bazarda, yəni bu gün Rusiya istehsalı olan bir es proqramı. Niyə digər proqramlar? Proqramçılar mı yoxdur, yoxsa nədir səbəb ki, bu gün eləyə bilməmişik biz özümüz? Artıq 2020-ci il yaxınlaşır, amma öz proqramımız yoxdur. Əslində BRES proqramı, yəni biz bilirik ki, 91-ci ildə, yəni Rusiyada ilk yarandığı il olaraq 91-ci il götürülür, yəni ilk tətbiq ilidir BRES proqramının. Yəni həmin illərdə də yəni biz hələ yeni-yeni müstəqillik qazanırdıq. Daha sonra bizdə yəni iqtisadiyyatın müəyyən sferaları quruldu, yəni burada müəyyən inkişaf prosesinə başladıq və hazır proqram lazım idi. Ona görə də bizə ən yaxın olan ölkə kimi Rusiya, bilirsiniz, məhsulları Azərbaycanda daha geniş yayılır. Ona görə BRES proqramını tətbiq eləməyə başladılar. Daha sonra isə BRES proqramının tədrisi çox geniş yayıldı. Yəni burada artıq kadrlar yetişməyə başladılar. Yəni bizdə dəfələrlə cəhd olub öz milli proqramımızı yaratmağa. Amma müəyyən kadr çatışmamazlığı, müəyyən kursların olmaması, proqram qurmaq elə də rahat iş deyil, yəni bu illərlə davam edən bir işdir. Çünki biz test rejimində proqram sınaqdan çıxmalıdır, müəyyən mütəxəssislər toplusu proqrama rəy verməlidir. Burada həm proqramistlərdən söhbət gedir, həm sahibkarlardan söhbət gedir, həm hər hansı bir aparıcı mütəxəssislərdən həmin sahə üzrə, məsələn istehsalat sahəsi üzrə biz mütəxəssis dəvət eləməliyik ki, biz BRES proqramını sınaqdan, yəni ümumiyyətlə öz milli proqramımızı sınaqdan çıxardıq. Gəl bizə kömək elə. Bəli, bizə kömək elə. Yəni bütün bunlar hamısı olmalıdır ki, bizim öz milli proqramımız olsun. Proqramlar cəhd olunub yəni bazarda, amma yəni nəticə verməyib. Çünki BRES proqramı artıq ölkədə demək olar ki, ölkə bazarının 70-75%-dən çoxunu yəni tutur. Yəni BRES proqramı tətbiq olunur ölkədə. Həm də ki kadr
çox rahatlıqla. Məsələn, siz sahibkarsınız, bir iş proqramı yazdırmışsınız. Siz bir iş proqramını yazdıranda sizin bir iş proqramını işləmək üçün mühasibiniz olmalıdır. Ambar modulundan istifadə edirsiniz. Kadrı daha tez tapıram da mən. Bəli, kadrı daha tez tapırsınız. Nəinki digər modullar. Bəli, kadrı daha tez tapırsınız, çünki digər proqramların kursu yoxdur ölkədə. Ona görə də bir iş proqramından daha çox istifadə olunur. Bazarda alladanlar da çoxdur da. Yəni belə deyək də, sahibkarları alladan birisinin tətbiqi ilə məşğul olanlar var. Aldadan deyəndə, yəni düzdür, onlar açıq-aydın şəkildə deyirlər ki, bu lisenziyasızdır, amma qiymətləri dəfələrlə ucuzdur və yəni bir sahibkar olaraq, sahibkar nəyinə məlidir ki, proqramda gələcəkdə özünü necə kompensasiya eləməlidir ki, gələcəkdə problemlər yaşamasın. Çünki çox eşidirəm, hər gün yəni bir sahibkar şikayətlənir ki, proqram yazdım, yəni tətbiq eləmədilər. Yəni düzgün tətbiq eləmədilər. Yəni bu problem kimdədir? Sahibkardadır yoxsa şirkətlərdədir? Problem ilk öncə sahibkarda mən görürəm. Çünki sahibkarlar çalışırlar ki, ucuz və keyfiyyətli məhsul alsınlar. Yəni sahibkarlar Azərbaycan bazarı ümumiyyətlə elə bir bazardır ki, burada ilk öncə qiymətə fikir verirlər. Yəni ilk öncə məsələn biz təklifləri göndəririk, biri müəyyən məbləğ göndərir, biri müəyyən məbləğ göndərir. Məsələn biri 10 min manat, biri 8 min manat göndərir, biri isə məsəl üçün 100 manat qiymət təklifi göndərir və sahibkar da baxır ki, 100 manat, deməli mən 100 manata proqram əldə eləyə bilərəm. Amma sahibkar burada hansı şirkət yazır? Bunun mütəxəssisləri kimlərdir? Ümumiyyətlə bunlar harda nəticə veriblər? Bunlar hansı şirkətlərə proqram yazıblar? Hətta həmin şirkətlərlə də həmin şirkətin sahibkarları ilə, həmin şirkətin mühasibləri ilə, həmin şirkətdə proqramdan istifadə edənlərlə də, yəni maraqlana bilər ki, siz bu proqramdan istifadə edirsiniz. Ümumiyyətlə bu şirkətin yazdığı proqram necə proqramdır? Ümumiyyətlə bunlar bir nəticə verə bilərmi? Proqram sizdə tam tətbiq olunurmu? Amma bizim sahibkarlar çox təəssüflər olsun ki, yəni tez bir zamanda ucuz qiymətə proqram əldə eləmək istəyirlər və öz işçilərindən də tez bir zamanda da nəticə tələb edirlər. Nəticədə bu problemlərə yol açır. Bir dənə sual varsa, yəni sosial şəbəkədən gəlib, Elşan adlı bir mühasib yazır ki, bircədə nasazlıqlar daha çox olur, dəfələrlə eşitmişəm. Yəni eyni problemlər deyir, yəni proqramın təhvil verilməməyinə bağlı, yəni problemlər, yəni ümumiyyətlə nasazlıqlar nədən qaynaqlanır, yəni təhvil verilməmək nədən qaynaqlanır, bununla bağlı yəni sualını verir. İndi düzdür, təhvil verilməmək bağlı dediniz ki, ucuz proqramlara qaçırlar. Bəli, yəni onlar əgər sahibkarlar yəni ixtisaslaşmış şirkətlərlə işləsələr, onların təhvil verməklə bağlı heç bir problemi yaranmaz. Çünki bu şirkət artıq bu işlə məşğuldur. Yəni bu şirkət illərdəndir bu proqramı tətbiq eləyir. Bu şirkət bu proqramın nasazlıqlarını da bilir, problemləri də bilir. Onun proqramistləri var problemləri aradan qaldırmaq üçün. Təhvil verməklə də bağlı məsələ budur ki, burada da yenə ucuz qiymət rol oynayır. Çünki proqramı insanlar hardansa ələ keçirdirlər, aparırlar hansısa bir yerdə, özlərini bir proqramist kimi, tətbiqçi kimi, birisi proqramını satan bir şəxs kimi qələmə verirlər və proqramı yazırlar. Daha sonra isə sahibkar həmin şəxsi axtarır. Bu şəxs birisi proqramını bilmir axı. Yəni, bazarda elə birisi proqramı satanlar var ki, birisi proqramı hesabatlar necə alınmalıdır, balans necə yığılmalıdır, mənfəət zərər hesabatı necə yığılmalıdır. Sadəcə gəlir, kompüterə quraşdırır. Sadəcə gəlir, bəli, öz fləşkasından kompüterə quraşdırır, daha sonra isə pulunu alır və çıxıb gedir. Yəni, proqram belə tətbiq olunmamalıdır. Bəs lisenziyalılar da axı bahalıdır. Yəni, bugün Azərbaycanda bilirsiniz, yəni, mən kiçik sahibkaram, lisenziyalı almaq, yəni nə qədər də lisenziyalı, deyək ki, bir istifadəçi üçün bugün Azərbaycan bazarında qiyməti nə qədərdir? Məsələn, deyək ki, kiçik bir market, yəni təxminən ortalama qiymət nə qədərdir? Siz lisenziyanın qiyməti? Bəli, lisenziyalı ortalama bir qiymət. Yəni, ortalama lisenziyanın qiyməti ardasa $200, yəni $150-$200 arası dəyişir. Lisenziyalı? Bəli, lisenziyalı proqramlarda. Onlar adətən, məsələn, bir istifadəçi üçün verilən lisenziyalar var, 5 istifadəçi üçün verilən lisenziyalar var, 5 istifadəçidən 10 istifadəçiyə qədər olan lisenziyalar var. Yəni, bu qiymət fərqlidir, qiymətlər dəyişir. Ümumiyyətlə, proqram lisenziyalı olmalıdır. Proqram yazılırsa, ümumiyyətlə proqram qeyri-maddi aktiv sayılır. Proqramlar yazılırsa, lisenziyalı proqram yazılır. Mən hardan bilim ki, proqram lisenziyalıdır? Məsələn, deyək ki, biri gətirdi, yüklədi. Sahibkar necə bilə bilər ki, bu lisenziyalı proqramdır yoxsa? Biz proqramında orada informasiya paneli var. Bəli. Yəni, i hərfi ilə işarə olunur. Sarı rəngli işarələnmiş, dairəyə alınmış bir paneldir. Yəni, ora daxil olaraq, orada lap aşağıda lisenziya var. Yəni, orada konkret olaraq lisenziyanın sizin kompüterinizdə hara yerləşdirildiyi qeyd olunur. Daha sonra isə biz şirkətlərinin özünün yəni saytları var. Yəni bu Azərbaycanda olsun rəsmi distribyutoru var və yaxud da ki Rusiyada olan biz şirkətlərinin saytı var. Ora daxil olaraq sizə proqramın kodu verilir.
yəni proqram, məhsul kodu deyilən bir kod var. Bu kodu yazaraq siz artıq orada öz adınız, yəni öz şirkətinizin adı, fərdi sahibkarsınızsa fərdi sahibkar adında çıxacaq, siz onlara böyün təqdim eləməlisiniz. Hüquqi şəxssizsə sizin o MMC şəklində olan adınız çıxacaq. Yəni oradan baxaraq siz rahat bir formada əmin ola bilərsiniz ki, sizin proqramınız lisenziyalıdır. Məsələn, bu dəqiqə bazarda yalançı lisenziya deyilən, lisenziya yazan, yəni o da var, yəni o da var. Bəli, şirkən görsən ki, bu proqram. Sən görsən ki, bəli, bu proqram lisenziya yazılıb. Heç bir kodu, heç bir yerdə qeydiyyatı, yəni heç nəyi yoxdur. Hə, sonra saytda da yəni baxmaq çətindir. O lisenziyanı mən görməklə deyil. Rəsmi saytında da baxsın. Rəsmi saytında olmalıdır. Yəni əslində budur. Amma Azərbaycanda yəni çox az bu belə tətbiq olunur. Azərbaycanda çox yalandan hansısa bir proqramda hansısa bir kod qoyurlar və yaxud da ki yalandan bir lisenziya yazırlar. Yəni bu Azərbaycanda çox geniş yayılıb. Bunu öyrənmək istəyən, sadəcə tədrisini öyrənmək istəyən, yəni tələbə üçün hansı tövsiyəyirsiniz? Bir müəllim kimi hansı tövsiyələriniz var ki, yəni bir müəllim kimi tövsiyəm budur ki, ümumiyyətlə tələbə bir şeyi öyrənməmişdən qabaq özü düşünsün və sistemli yanaşsın məsələyə. Yəni məsələn mən mühasibatlıq sahəsində mən fəaliyyət göstərmək istəyirəm. İlk öncə nəyi öyrənməliyəm? Yəni ilk öncə mühasibatlığın nəzəriyyəsi öyrənməlidir. Çünki proqramlar hansısa bir nəzəriyyə əsaslanır. Yəni proqramı da proqramistlər hansısa bir nəzəriyyəni oxuyub proqramda sadəcə olaraq öz proqramlaşdırma kodları ilə tətbiq edirlər. Yəni proqramlar nəzəriyyədən fərqli deyil, müəyyən bir nəzəriyyə əsasında qurulur. Daha sonra isə məsələyə sistemli yanaşmalıdır. Yəni tələbə birinci mühasibatlığın nəzəriyyəsini öyrənməlidir. Daha sonra öyrəndiyi bu nəzəriyyəni sənədlərlə tanış olmalıdır. Çünki bir sistem proqramı yəni sənədlərlə işləyir. Tələbə məsələn ilk öncə praktiki sənədlərlə tanış olmalıdır. Müqavilələr nədir, elektron qaymələr nədir, vergi hesab fakturalar nədir, elektron qaymələr müqavilələşməni necə verilməlidir? Məsələn elektron qayməni yazanda müqavilələşmə necə verilməlidir? Daha sonra isə o bir sistem proqramını öyrənməlidir. Daha sonra bunları bir sistem proqramında tətbiqini öyrənməlidir. Yəni ona görə də yəni mən belə başa bu gün mən hiss edirəm ki, tələbələrdə belə bir şey var. Çünki hətta iş axtaran şirkət sahibkarlar belə yanlış yanaşma var. Yazırlar ki, bir C proqramını bilən mühasib axtarırıq da. Yəni yalnız yanaşma proqram bilməklə bağlı olmalı deyil. Yəni mühasibat çotunu bilməklə bağlı olmalıdır. Yəni bizdə tələbələrimiz belə deyə, məsələn bizə də çox müraciət. Tələbənin səhvi nədir? Yəni nəyi səhv eləyir? Tələbənin səhvi budur ki, tələbə tez qısa bir zamanda nə isə öyrənmək istəyir, nə isə əldə eləmək istəyir. Nə qədərdir ümumiyyətlə, yəni belə ortalama bazadan asılı olaraq dəyişir. Məsələn, ən çətin baza hansı hesab olunur? Ən çətin baza ERP və UPP bazaları var. Nə qədər müddət bir tələbə bunu öyrənə bilər? Yəni, UPP bazasını öyrənmək üçün 3 ay vaxt tələb olunur. ERP bazasını öyrənmək üçün də ardaca 4 ay. Bəs istehsalat? Elə UPP bazası istehsalat bazasıdır. Bəli, istehsalat bazası UPP-nin Azərbaycanda çox geniş yayılmış redaksiyası var. Yəni 1.3 redaksiyası, yəni çox bundan istifadə olunur. Buxalteriya bazası isə, əgər mühasibatlıq bazası isə, tələbənin mühasibat bilikləri varsa, yəni bir ay, ay yarım şəklində o bir sistem proqramını çox rahatlıqla öyrənə bilər, tətbiq edə bilər. Yəni, bundan başqa əlavə edəcəyiniz nəsə varsa, yəni bugün gənclərə, tələbələrə, mühasib olmaq istəyənlərə nədir tövsiyədir? Gənclərə, tələbələrə və mühasib olmaq istəyənlərə tövsiyəm budur ki, onlar ilk öncə həvəsli olsunlar, yəni bu peşəni sevsinlər. Öz peşələrini sevəndən sonra onlar artıq istənilən bir şeyi öyrənə bilərlər. Yəni ilk öncə həvəs olmalıdır insanlarda. Məsələn, bizdə çox olub, tələbə gəlib oturub, məsələn, mən tələbəyə ilk sualım budur həmişə. Yəni həvəsiniz varmı bu sahəyə? Siz gəlmişsiniz, öyrənirsiniz. Çünki bizdə təkcə mühasib yox, bizdə digər fəaliyyət sahəsinin nümayəndələri də gəlirlər. Yəni öz peşələrini dəyişmək istəyirlər. Məsələn, onlar görür ki, internetdə mühasibatlığa tələbat çoxdur, mühasib olmaq istəyirlər. Mən ilk öncə bu sualı verirəm. Yəni həvəsiniz varmı? Mən çox biz praktikada müşahidə eləmişik ki, mühasib özü gəlir bir sistem proqramını öyrənə bilmir, amma hansısa bir başqa peşə ilə məşğul olan bir insan gəlir, yəni bu insan həvəslidir. Bu insan öyrənir, mühasibatlığın nəzəriyyəsini də öyrənir, bir sistem proqramını da öyrənir və gedib şirkətdə işləyir, şirkətdə tətbiq eləyir və günü gündən də şirkətdə onun vəzifəsi qalxır, yəni karyerasında müəyyən bir addımlar atır. Deməli ixtisas vacib faktor deyil, həvəs daha vacib. Həvəs ən birinci odur, həvəs istə. Daha sonra isə bayaq dediyim kimi sistemli yanaşma olmalıdır. Tələbə özündə bir kiçik bir plan hazırlamalıdır. Ki, yəni mən hansı plan üzrə hərəkət eləyəcəm? Mən ilk öncə hansı kursa gedəcəm? Mən ilk öncə nəyi öyrənməliyəm? Nəyi tətbiq eləməliyəm? Bundan sonraki mənim addımım nədir? Bizdə məsələn tələbə olur gəlir, mən tələbəyə sual verirəm ki, necə oldu bu kursa gəldiniz? Yəni sizin həvəsiniz var. Tələbə mənə yəni cavab verib ki, gəldim bura, dedim birinci başlayan kurs hansıdır? Elə bu kursa yazın. Yəni bu tələbə sözsüz ki öyrənə bilməz.
Ona görə də insanlara tövsiyə edirəm. Həm də reklamlar yəqin aldadır işə götürən, yəni işə götürmə saytlarında. Bəli, bizdə hal-hazırda. Çünki isə yalnız orada ifadə var, yəni press proqramı. Bu gün tələbələrin çoxu da deyir ki, həm işə götürmə, həm də kursların bu yalan reklamları insanları yəni çox aldadır belə deyək. Yəni kurs, kursların özündə də olur. Məsələn, bir də görürsün, məsələn, bir həftəyə bu filan proqramı öyrənmək, 2 həftəyə filan proqramı öyrənmək. Yəni o mümkündür, qeyri-mümkündür də, yəni yəni mümkün deyil. Yəni bir həftəyə bunu öyrənmək, çünki bizdə olur tələbə gəlir deyir ki, intensiv olaraq biz məşğul olaq. İnsan bir şeylə intensiv olaraq hər gün, məsələn, siz təsəvvür edirsiniz, tələbə gününün 4-5 saatını sərf edib bir proqramla. Onda bunun yəni marağı azalacaq bir şeyə, bezəcək yəni bir şey proqramı. Ona görə mən həmişə tələbələrə məsləhət görürəm ki, tələ həftədə yəni 3 dəfə normal, yəni 2 dəfə, 3 dəfə, ola bilər həftədə məsələn 4 dəfə, yəni arada fasilələr vermək lazımdır. Bir şey öyrənirsinizsə. Arada həmin o məsələn bir şey proqramı öyrənməkdən bir ən azı bir günlük, heç olmasa 10-12 saatlıq uzaqlaşmaq lazımdır ki, siz bu proqramı öyrənə biləsiniz. Hər gün bu proqramla məşğul olsanız, ümumiyyətlə təkcə mən bir şey proqramı nəzərdə tutmuram. Ümumiyyətlə bütün proqramlarla. Siz artıq bezəcəksiniz. Bu da sizin nəticənizə təsir eləyəcək. Verilişimə gəldiyinə görə, təklifimi qəbul etdiyinə görə, yəni sənə bir daha təşəkkürümü bildirirəm. İnşallah sənin növbəti verilişlərdə də qonaq kimi dəvət edəcəm. İnşallah, böyük məmnuniyyətlə. Sağ ol. Sağ ol.